30 il ərzində işğalda saxlanılan ərazilər 44 gün müddətində işğaldan azad olundu. Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyi olaraq üzərimizə digər vəzifələr və öhdəliklər təyin edildi. Bunların ən başlıcası işğaldan azad olunmuş ərazilərə müəyyən koridorların açılması, iri şəhərlərimizin və kəndlərimizin minalar patlamış hərbi sursatlardan təmizlənməsi, o cümlədən insanlarımızın bu ərazilərə təhlükəsiz səfərlərinin təmin edilməsi ilə maarifləndirmə tədbirlərinin yerinə yetirilməsi, minalar patlamış hərbi sursatların mövcud olduğu yerlərin tədqiqatının həyata keçirilməsi və buna uyğun olaraq müvafiq prioritetlərin müəyyən edilməsinə tövsiyələrin edilməsi. Bugün dünyanın 60-dan çox ölkəsində mina problemi var. Və bu ölkələr sırasında Azərbaycan birinci onluqda özünə yer tutubdur. Azərbaycan o ölkələrdəndir ki, işğaldan azad olunmuş torpaqlarında ən müxtəlif mina növləri mövcuddur. Təqribi hesablamalara görə 1,5 milyona qədər mina ehtimal olunur Azərbaycanda. 30 illik erməni işğalı dövründə işğalçı ordunun nümayəndələri, əskərləri gecə-gündüz Azərbaycan torpaqlarını çirkləndirmək ilə məşğul olmuşlar. Təbii ki, bunun da çox böyük fəsadları vardı. Mən Hadiyev Yaqvar Əliydaroğlu. 1989-cu ilin yanvarın 30-u anadan olmuşam Rusiya Federasiyasında. Hal-hazırda yaşayıram Tərtər rayon Həsənqaya kəndində. Ailəliyəm, 3 övladım var az yaşlı. Bayram Əfəba Kösəroğlu, 1976-cu il Tərtər rayon Sərabat kəndi sakini. 3 övladım var, 2 qızım, 1 oğlum. Hüseynov Akin Muxtaroğlu, Ağdam rayon Yüksəkəndi kənd sakiniyəm. 93-cü ildə köşkün düşmüşük, işğalçı ermənilərin dairəsində. Ondan bəri Ağdam rayon Əfətli kəndində məhsulaşmışıq. Hüseynov Anar Akivoğlu, Ağdam rayon Yüksəkəndi kəndindəm. Əzimzadə Hafiz Səlimoğlu, 1967-ci ildə Ağdam rayonun Novruzlu kəndində anadan olmuşam. Özüm ixtisasca mühəndisəm, bir neçə yerlərdə sahələrdə işləmişəm. Yine yaşayam işten qabaq, ama heyvandarlıqla məşğul olmuşam, təsərrüfatla məşğul olmuşam. Yani bir kənd həyatına məşğul olmuşam. Həmən günü Tərtər rayonu Həsənqaya kəndində çaylı ərazisinde heyvan otarırdım. Səhər-səhər idi, onlardı saat 10-11. Heyvan getdi mina almış əraziyə. Baxdım keçir qırağa, ben de bilmədim orada mina var. Arxasından getdim, heyvan qaytarır zaman bir anda partlayış baş verdi, düşdüm minaya. Baxdım ki, ayağımın yanı pəncən ayağım yoxdur. Parça-parça olubdur. Yerdə qaldım bir neçə dəqiqə. Durdum ayağa, bu nahiyyəmi məftildən bağladım ki, qan axmasın, qan çox yedirdi. Yığdım skorunu 100-ü. Bir de minaya düşmüşəm, mən sahədən çıxardım. Ona dedi ki, gəlirik. Onlar gəlmək için mən sahədən bir çıxdım qırağa. Gəldilər mənə seyidim ərazisindən. Götdülər, skor pulmuşdan gətdilər. Tətər ölmək xəstəxanasına, oradan öbərdə amputasiya olundu. Sol ayağım pəncən ayağım amputasiya olundu. Mən taksi fəaliyyətiylə kasıb adama məşğul idim. Haradasa biz 2 kilometr aralaşmışdıq. Qayıdıb gələn əmmə oldu ki, yer saxla su başında. Mən də maşını yolun içində saxladım, maşın zaten işləyən yolda öldü. Hər saat maşın işləmir. Onu gördüm partlayış oldu. Söndüm ki, əmmə oğlu qapılara, hissin patentini yerlədi. Elə bildim ki, erməni vurdu. Çatdım, dedə qılçam yoxdur. Həkimlərimiz sağ olun, həkimlərin sahəsində həyata qayıtdım. Məndə 90% verilmə idi, 10% zəkayış. Mənim iki oğlum öz torpağımıza, görgahımıza ziyarət etmək üçün ora gedən zamanı mart ayının 16-sında işğalçı ermənilərin minasına tuş gələrək onlar fəlak oldular. Bizə gedib elə uşaqları köməyə çatanda təzədən ikinci mina patlayış verdi. Patlayış verən zamanı həmən oğlumun birini para-para elərdi. Bu oğlumun da sağ qılçından kəsildi. Mən də sağ qolum qılçamdan ağır travma aldım. Travma alan zamanı şumu itirdim. Özümü hiss eləyə bilmədim. Uşaqlar hardadır? Məni qaçırdılar hospitala. Çox pis faciədir. Bəhruzun da sifət layihəsi, bir də
qabaq hissəsi, bədən, qulça, qarın zahisində çox ciddi zərər aldı. Yəni onun 5 dəfə göz əməliyyat oldu. 5 dəfə gözündən əməliyyat oldu. Çox pis faci oldu. Başımıza gələn işlər çox pis oldu. Sağ çiyinimin üstündə çöndüm ki, görüm bəlkə arxada yoldaşlar miniyə düşübdü. Nə tər necə? Onu özüm onu itirmişəm. Bir də onda ayıldım ki, üzü üstə, bax belə uzanmışam. Baba sağ tərəfdə bax burada. Bax orada uzanmışam. Başıma gözümü ozdum, töz torpaq yağır. Sağ dabanım bax buradan. Bax bu hissə bax belə təmiz məhv olubdu. Cəmi 10 dəfə əməliyyat olmuşam. Sonra dövlətimiz sağ olsun. Yəni sağ ayağıma protez yerləşdirildi. İndi bu günləri heç bir çətinlik yoxdur. Normal yeriyirəm, gümrahım. Hamımızın bildiyimiz kimi müharibə 44 gün çəkdi. Mənim də təsadüfdən xəstəxanada yatmağım 44 gün çəkdi. 44 gündən sonra məni buraxdılar ev şəraitinə və şükürlər olsun bu günləri ev şəraitinə çıxandan sonra ayaq üstüyəm, öz işimdəyəm. Yenə bir mühəndis kimi su işində çalışıram. Bu minaların bir çoxu Ermənistan istehsalıdır. Əsasən də onlar piyadalar əleyhinə minalar, PMY minaları, o cümlədən PMD-6 taxta gövdəli minalar, tank əleyhinə plastik gövdəli minalar, o cümlədən OZM-72 sovet istehsalı olan minanın tipinə oxşadılmış, xüsusi formaya salınmış minalar. Bu yaxınlarda aparılan əməliyyatlar nəticəsində bizim mütəxəssislərin qarşısına çıxan müxtəlif əldə düzəltmə partlayıcı qurğular aşkarlanıbdır. Əvvəllər bu hələ Laçın şəhəri istiqamətində, Laçın şəhərində, Sus kəndində və digər ərazilərdə aşkar edilmişdir. Eyni qaydada həmin partlayıcı qurğular Ağdam şəhəri istiqamətində aparılan əməliyyatlar nəticəsində bizim mütəxəssislər tərəfindən aşkar olmuşdur. Yəni bilirsiniz, bunlar təkcə bir mina problemi deyil. Bu partlayıcı sursatların xüsusi formaya salınması ilə yəni insanlıq əleyhinə yaradılmış bir təhdiddir, bir cinayətdir. Təmizləmə əməliyyatları apardığımız məkanlardan bir hissəsi də məzarlıqlardır. Düşmən tərəfindən həmin məzarlıqlarda qazılmış və quraşdırılmış istehkamların ətrafında bir sıra mina xətləri aşkarlanmışdır. Ha belə heç deyək ki, müdafiə mövqeyi təyinatı olmayan əvvəllər təmas xətti deyilən ərazilərdən içərilərə doğru məkanlarda da məzarlıqlarda mina partlamış hərbi sursat partlayışları nəticəsində bizim vətəndaşlarımız həlak olmuşdur. Bu da düşmənin mənfur niyyətindən xəbər verir. Bu da bir mina terrorudur. 44 günlük müharibədən sonra 300-dən yuxarı mülkü və müxtəlif vəzifələrdə çalışan hərbi xidmətini yerinə yetirən insanlar bu problemin qurbanına çevrilmişdir. Ən böyük fəlakətlərindən birisi də məhz elə qeyri-insani terrorun olmasıdır. Bu, bəşəri bəlanın yayılmasında suslu olan insanları mən səslənirəm ki, bu cür əməllərdən çəkinsinlər. Minalara biz yox deməliyik, yəni bəşər insanı minalara yox deməlidir. İnkişaf məqsədlərindən birinin, yəni 18-ci maddənin məhz mina problemləri ilə bağlı olması təşəbbüsləri bugün gündəmdədir. Azərbaycan hazırda dünyada minalarla ən çox çirkləndirilmiş 10 ölkə sırasındadır. 2020-ci ilin noyabrında vətən müharibəsi başa çatdıqdan sonra mina partlayışı nəticəsində təxminən 300 Azərbaycanlı həlak olub və ya ağır yaralanıb. İşğaldan azad edilmiş ərazilərdə baş verən hər bir mina partlayışı Ermənistanın törətdiyi hərbi cinayətlərin uzun siyasının davamıdır. Mina problemi Ermənistan tərəfindən Azərbaycan xalqının fundamental insan hüquqlarının pozulmasıdır. Maarifləndirmə tədbirləri çərçivəsində biz həm Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondu, UNICEF,
BMT'nin Qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycandakı nümayəndəliyi UNHCR və o cümlədən və ən əsası bizim həm mina təhlükəsizliyi mübarizə istiqamətində həm texniki dəstəyin göstərməsi, ekspert xidmətinin dəstəklənməsi, müxtəlif təlimlərin dəstəklənməsi istiqamətində bilik və bacarıqların artırılması sahəsində BMT-nin inkişaf proqramı ilə tərəfdaşlıq həyata keçiririk. Tərəfdaşlıq çərçivəsində bir sıra vətəndaş cəmiyyəti qurumları, Beynəlxalq Avrasiya Mətbuat Fondu, Dayaq Qeyri, Hökumət Humanitar Təşkilatı, Dirçəliş və s. qurumlarla da tərəfdaşlıq çərçivəsində müxtəlif layihələrin və proqramların icrasını həyata keçiririk. Bunlar əsasən minalanmış ərazilərin tədqiqatının həyata keçirilməsi, yəni bu ərazilərin müəyyənləşdirilməsi, o cümlədən işğaldan azad olunmuş ərazilər boyu yerləşən kəndlərdə yaşayan insanlar arasında da mina təhlükəsinə dair maarifləndirmə tədbirlərinin yerinə yetirilməsi, məcburi köçkünlər arasında mina təhlükəsinə dair maarifləndirmə tədbirlərinin həyata keçirilməsi istiqamətində müxtəlif proqramların icrası nəzərdə tutur həmin layihələr. Yəni bu istiqamətdə də yəni vətəndaş cəmiyyəti qurumları ilə, dövlət qurumları ilə, komissiya təşkilatları ilə və bizim digər tərəfdaş qurumlarımızla əməkdaşlıq edirik. İnsanlar bir tərəfdən öz yurd yuvasına tələsir, digər tərəfdən də bu cür yeraltı, yerin altında gizlənmiş düşmənlərin, mənfur düşmənlərin qurbanına çevrilir. O yüzden mən düşünürəm ki, bu problemin çözülməsi üçün hər kəs öz qatqısını əsirgəməməlidir. Zaman adamı mənim talih dəyişib, bir dəqiqə elə hissiyyət keçirirəm, yəni işməsək görməyəcə dövlətin qoyduğu qanunları riayət eləsinlər. Erməni mina terrorunun qurbanlarıyıq biz. Milyonlarla minalar bastırıb ermənilər, biz kimi dinc əhalilər gedir düşür minaya. Qolunu itirən var, ölən var, qılçasını itirən var, gözünü itirən var. Mən də onlardan biriyəm mina qurbanlarına. Hamıya tövsiyə edirəm ki, qardaş, qadağan olmuş ərazilərə xahiş edirəm, gedilməz. Yaxşı olar ki, işğaldan azad olan torpaqlara qanunsuz keçməyələr. Çünki qanunsuz keçirəndə belə faciələr çox baş verir. Allah heç kimə qismət edilməsin, çox pis faciələr baş verir. Xahiş edir bütün dünya birliklərindən ki, bu erməniyə bir tədbir qırsınlar ki, onun haqqında bir ciddi cəza görsünlər ki, bizi bu vəziyyətdən, baladan bizi qutarsınlar. Biz sülh xalqıq. Bizim prezidentimiz sülh istəyir, əmrəmanlıq istəyir. İnsanların geri dönüşünü, yurduna, yuvasına can atmasını təbii qarşılayıram. Bu, başa düşüləndir, anlaşılandır. Amma bizim anlamalı olduğumuz, başa düşməli olduğumuz bir məsələ var ki, torpaqlar başdan başa işləndirilirdir. Mən hər kəsdən xahiş edirəm, qadağan olunmuş ərazilərə, icazə verilməyən ərazilərə qanunsuz səfərlər edilməsin. Bu, bilavəsdə sizin təhlükəsizliyiniz, sizin sağlam qalmağınız üçün atılan bir addımdır. Bizim dönəcək insanlarımıza çağırış etmək istəyirik ki, yəni daha ayıq-sayıq olsunlar, bələd olmadığı ərazilərə səfərlər etməsinlər. Bəlli bir yerlər var ki, bu ərazilərdə yəni hərəkətin sərbəstliyi mövcuddur təhlükəsizlik baxımından. İnsanlarımız tələsməsinlər. Bax, görürsünüz, çox böyük infrastruktur layihələri həyata keçirilir. Qayıdış proqramı çərçivəsində demək olar ki, bütün bölgələrdə kəndlər, qəsəbələr bərpa olunmaqdadır. İşğaldan azad olmuş ərazilərə köçü başlayıbdır. Böyük bir hissə deyək ki, tərəfimizdən təmizlənmişdir ki, hansı ki orada yaşayış üçün nəzərdə tutulan ekoloji bərpa, sənaye komplekslərinin tikilməsi, yollar, sosial infrastrukturun inkişaf etdirilməsi, yaşayış üçün zərəri olan digər vasitələr, kənd təsərrüfatı təyinatlı yerlər, yəni Anamanın və bizim
tərəfdaşlarımızın səylərinin əsasında təmizlənmişdi. Başında dastana döndü, dastana döndü. Geçti hayalımda güzel yurdu. Dumanlar başında dastana döndü, dastana döndü. Eline gülüne temel yakışıdır. İnsan tümle zahmeten yakışıdır. Adın gence kömü, dastana döndü, dastana döndü. Şair solma nerede, beten yakşıdır. Adın gence kömü, dastana döndü, dastana döndü. Şair solma beten, neden yakşıdır. Adın gence kömü, dastana döndü, dastana döndü. Şair solma nerede, beten yakşıdır. Adı gelse könlüm, dastana döndü, dastana döndü.